satırlar yazdım. Ne misralar çizdim. Sana bu şehri yazdım. Gülüm gülüm gülüm. Sen nur menkemi. Ay eşkimin şemi. Seninle her gemi. Bölüm bölüm bölüm. Bölüm bölüm bölüm. Radha, o Çopra değil. Çopra. Gördü. Radha, bak ona göre de ben sana demiştim ki gedey bizim bağda raks eliyey. Ah sevgilim, benim sana təcili haberlerim var. Biri şad haber, biri ise bəd haber. Ne haber erdi belə Radha? Ravi, deyəsən biz artık görüşə bilməyəcəyik. Çünkü atam beni başka oğlana ərə verir. Bu şad haber, bəs bəd haberdendir Radha. Ay seni axmaq, bunun özü elə bəd xəbərdir də. Biz artık görüşə bilməyəcəyik. Sən nə danışırsan Radha? Eğer biz görüşə bilməsək, mən Bombeyin küçələrində kiminlə rəqs edəcəm? Ah Ravi, Ravi, mən nə hayda, sən də rəqsivin dərdindəsən. Amma mənim yaxşı bir fikrim var. Bəlkə sən atamın qabağına kişi kimi çıxıb deyəsən ki, Radha'nı sevirəm. O ya mənim olacaq, ya da qara torpağın. Bu bir variant. Başka ne variant var? Başka bir variant? Aha. Tapdım. Bilirsən də Ravi, mən sevgimiz naminə hər şey edərəm. Bəlkə mən atamın qarşısına çıxım deyim ki, ata, sən məni Raviyə ərə verməsən, mən zəhər içib özümü öldürəcəm. Ən əla variant budur. Radha. En super variant budur. Sen ona eləsən, senin atan çok gazablı adamdır. İnanıram ki, hirsiz soyuyar. Radha, əyinize bir şey yiyin. Dədən gəlir. Başa düşmədim. Bizim əynimizdə her şey yerindədir, Çopra. Bilirsən, Ravi, benim işim budur. Mən məsələni şişirməsəm, bunun atası əsəbəşən deyil. Başa düşdüm, məncə her şey şişirdim. De, kızın dədəsə gəldi. Bu da ki, alnındakı halın yerini dəyişəcək. Bırakansa. Buyurun Cenab-ı Rakanza. Cenab-ı Rakanza, ben sizin kızınızı axtara-axtara geldim. Geldim görüm çəmənlikdə oynayır. Ben de koşuldum ona oynadım. Dedim biraz oynayaq, gedək evə. Gedmədi. Ben sana dedim, get kızımın kolundan tut getir. Sen gelip bunları koşulup oranı buranı oynadırsan. Cenab-ı Rakanza, siz bilirsiniz ki, bizim nesil isə sümük boşluğumuz var. Biraz mahnı işten kimi avtomatik oramız buramız oynayır. Elə atam da demiyor istən üstündə rəqs eləyəndə qatar vurdu. Yazıq atam oynaya-oynaya getdi. Elə anam da oynaya-oynaya getdi. Anan nə vaxt ölüb? Anam ölməyib. Anam qoşuldu getdi. Qızım. Ata. Bəs anan mənə dolma çəkib qoyub. Mən sənə dedim, düş marketə bir dənə zavod çörəyi al. Bir dənə qatıq al. Mən səni gözləyirəm, haradasan bəs sən? Ata, bilirsən, mən marketə düşəndə banka götürmək yadımdan çıxmışdı. Qatıq satanda öz bankasını istəyirdi. Ona görə mən gecikdim, ata. Səni keseceğim mi? Keseceğim səni. Qoy evə gedək. Az ata evdə çörək gözləmir. Hə? Üç dəfə qızdırmışam o dolma qazanını. Hı?
Senin başın karışıp dolmuyor. Haberin var senin kızın başlayıp dincirdemeye. Cana Braganza. Çok özür istedim Cana Braganza. Radka'da günah yoktu. Sadece onun dingildiyen vaktidir. Düz deyir Cana Braganza. O yaşta ben de dingildirdim. Ben sana demiştim. Benim kızımla uzak dayan. Ben kızımı samballı adama vereceğim. Samballı adam tapmasam sana vereceğim. Cana Braganza, çekilin birine ben vururum. Ah Ravi, sevgilim Ravi. Ay, Radka, sen Nathan, ben 15 metreden vurup bağla saldı. O yakından vursa ben kosunvay olarım Radka. Ben kızım acara bu derken çok utanırım. Utanırsınız, Cana Braganza. Utanırsınız onda oynayın. Nece diyenler, utanmasan oynamaya ne var ki? Sensiz ölerem deyirdin, gördüm seni. Gülmerem sensiz deyirdin, gördüm seni. Daha beni hiç de söyleme. Sildim seni, ne izleme, ne gözleme. Sildim seni. Oğlum! Oğlum Ravi! Seni kim biletir tabuzladı bir yere? Braganza'nın adamları ana. Dayanın! Ben Hindistan polisiyim. Burada araştırma yapmalıyım, ser. Ser, siz de hemşe hadise olup bitenden sonra gelirsiniz. Neyim ser? Ben Azerbaycan polisi değilim ki BMW ile gelin. Bilirsiniz, biz hele de Hindistan'da eraziye fil ile çıkırık. Benim filmde hamile de çok kova bilmirem. Balası düşer. Nereye buldu? Arkada bırakırma buldu. Ana, bak bunların günahı hamısı seninle atamdadır. Niye? Vaktinde atamla sen bir uşağdan kifayetlemeseydiniz. Benim de kardeşlerim olsaydı ana, ben Braganza'yla başka cür danışardım. Oğlum, senin bilmediğin çok şey var. Aslında senin kardeşlerin var idi. Nece? Nece yani? Bak, ben senin birinci kardeşine hamile olanda atanla meşede çiyelek yığırdık. Bir de beni sancı tuttu. Ve ben senin kardeşini meşede dünyaya getirdim. Bu zaman bir kartal gelip senin kardeşini caynağına götürüp uçup gitti. Ah seni, ah seni kartal. Ne vaxta çıkartacaksın kabağıma. Sonra ben senin ikinci kardeşine hamile kaldım. Yadımdadır. Atanla dağda süpürge yığırdık. Ben senin ikinci kardeşini ile dağda dünyaya getirdim. Bu zaman yine hemen kartal gelip senin ikinci kardeşini de götürüp gitti. Bu ne demek ana? Belə çıxır ki, bu qartal qonub bizim ailəmizə. Sonra mən sənin üçüncü qardaşına hamilə qaldım. Yadımdadır. Biz atanla qan çayının sahilindəydik. Mən atanın paltarlarını yiyordum. Aha. Və sənin üçüncü qardaşını mən elə çayın sahilindəcə dünyaya gətirdim. Bu zaman yemə həmin qartal gəlib sənin üçüncü qardaşını da götürüb apardım. Ah, səni zibil! Ana!
Senin haberin var ki sen ancak kartala işlemişsin. Ana, ben istiyorum ki benim toyum olsun. Sen el kaldırıp oynayasan ana. Elbette oğlum. Utanmasan oynamağa ne var ki? Kimi qüdrətli, igiddir, çox mərddir. Şirdir, həm aslandır, candan əziz candır. Dağlar oğlu dağlar, dağlar oğlu dağlar, dağlar oğlu dağlar. Kişi səhərdən ac qarına kəsirsən. Bir iki dənə dolmadan yiyərdin də. Sağ olsun qızının sayəsində boğazımdan bir dənə dolma da keçmir. Deyon, səni keçəcəyim, keçəcəyim səni. Sənə görə dolmam əlimdə qalır, deyən az. Fritə. Mən artıq qərarımı verdim. Qızımı ərə verirəm. Yox ata, mən Ravidən başqasına ərə getməyəcəm. Necə? Budur. Budur senin kızına verdiğin terbiye. Ben kızı sana tapışır senden dönüm saçı. Ben kızı sana tapışmışam ki benim kızıma terbiye ver budur. Ha, kızı doğan kalabilir arada benim için ne düşünsen sen? Ata, bak sana deyirəm. Eğer sen beni başkasına ere versen, ben içkili halda gedib minəcəm filə, yüzlə sürüb gedib girəcəm işıq dirəyinə. Onda meydimin üstündə gəlib ağlayarsan ki, məni can la la bala. Nə oluyor bu? Cənab Braganza, Hindistan versiyasıdır. Tikəsə hələ gəlməyən balam laylay. Budur bax, budur bax senin benim kızıma verdiğin terbiye. Dil be dil tapışmışam ki sen qırağa dur dana. Dil be dil tapışmışam ki kızım sana amanat. Budur onun terbiyesi bana cevap kaytarır. Canım çıb, direşim doğaram, bana beni məcbur eləmə. Direşim doğaram. Düşmüşəm mənim üstüne. Kızı doğan kalıp bir kadar, benden ne istiyorsan? Ya mecbur edersen benim ne var onu? Hem de sana kim yok diyer kim? Ben senin ahranenem, ahranen. Ben artık kararımı vermişim. Toy olacak bu yakınlarda. Cənab Braganza, çok mübarek ama ben o toya gelebilmeyeceğim, bağışlayın. Niye? Üzümüz düşüb. Atamı et, üç gün dör yandırmışıq. Kişi hələ də tüstüləyir. Arvad, onda dünən evin dalından qalxan o qara tüstü bunun dədəsi imi? Mən də elə bilirəm kimin sən olan biridir, motor yağıyır. Bəli, cənab Braganza. Atamı yandırmağa benzin tapmadıq. Sələrka ilə yandırdım. Sələrka da geydirməkdir. İnanırsan kişi elə yanırdı. Elə bir dizel motordur, şaqqa-şaq eləyirdi. Polislər vururdu şaqqa-şaqla. Yazık ki. Tesadüfen atamı yandıranda patrişka koymamıştınız. Çünkü partapart ses gelirdi. Yok, patrişka yok. Meleğin dəcəl uşaqları şifre attılar. Şi partada zırh zırh oldu. Hiç olmasa denen görüm. Məni kimə ərə verirsən axı? Səni mən elə bir adama ərə verirəm ki, Dehlidə
file fir demeyen çakra borç yere veririm. Ay yok. Akşamınız xeyir. Akşamınız xeyir olsun. Həmişə bu elə bu ocağa xeyir işlərə gələk. Əvvəla o deyim ki, mən sizlə qom olmağa çox şad oldum cənab Braxanza. Braxanza yox. Braxanza. Dəqiq Braxanza deyil. Yox, onu Braxanza eləsən daha yaxşı olar. Və mən bu niyə Braxanza kimi tanıyıram? Ata, buna bax, bunun hay-hayı gedib Wi-Fi da tutmur. Sən narahat olmayır, Atxa. Mən toya qədər modemi dəyişəcəm. Ata, sən məni buna necə ərə verə bilirsən axı? Onun qırmızı-qırmızı xallarına bax, xallı bəbir. Az xal döyürək bu. Üstüyə sağlı qızılca çıxatmışam. İnan bir də bəri dur, qardaş. Deyirəm ki, üstüyə sağlıq, qızdırma nağayrı 40-41, 40-41, cənab Braxanza. Braxanza yox, bunu başa sal. Ah, gəlim. Baraca. Gəldim. Bra. Bra. Gan. Gan. Za. Za. Braxanza. Braxanza. Mən özündə Braxan yeri var. Özündə Braxan yeri var. Mənə bax, sənin ayağında reumatizma var. Yox, üstüyə sağlıq reumatizma deyilim. Ekkamın biri 39-u, biri 43. Vurur yer içimə təsir edir. Yaxşı, Çakraborti. Gəlin. Sən mənə de görüm, sən niyə bu ləhcə ilə danışırsan? Be, mən sizə deməmişəm. Yox. Demişəm axı. Mənim anam Hindistanlıdır, atam Səliyanlı. Yaxşı, Çakraborti. Gəlin. Sən mənə de görüm, sən niyə bu ləhcə ilə danışırsan? Be, mən sizə deməmişəm. Yox. Demişəm axı, mənim anam Hindistanlıdır, atam Səliyanlı. Elə bir ki, o vaxtı kişi Dehliyə ilan balığı vurmuşdu, kitur. Elə düşdü mamın toruna qaldıq burada. Onda sən mənə deyirsən bu qızımı saxlaya biləcəksənmi? Bu ayıbdır, nöyü saxlamıram. Bəri dur. Mənim burada kalan film var, fil. Geçen renta fil atmışam. Filin biri mir rupiden veren beli oba beli kazandım. Püstül. Onda ben kızımı sana ara vermeye razıyam. Üstünde de... Üstünde de bir tane premium parktan ev. Özde üç otağlı. Ya, o neftçilerde. Dört eriyebilirsiniz. Yok, hele ki üç tane daha. Yaxşı. Ged neftçilerde yaşa da. Ne var ya bu Dehli'de? Onda biraz beri dur. Bu gül leçeğini sen boynuna asın. Biraz beri dur, ben gelemirem. Dayanın! Dayanın! Cənablar, bu toy baş tuta bilməz. Çünki biz Radka ilə bir-birimizi sevirik. Ravi, sən gəldin Ravi. Hə. Açığı mən səndən belə oğlanlıq gözləmirdim. Niyə? Ravi, sevgilim. Cənab Braxanza. Cənab Braxanza, mən Radkaya ömrümü vermişəm. Ata! Mən də Raviyə könlümü vermişəm. Cənab Braxanza, mən Radkaya həyatımı vermişəm. Ata, mən Raviyə ruhumu vermişəm. Bunların arasında əməlli başlı alış-veriş olub. Cənab, xahiş edirəm sizdən, cənab Braxanza. Çox xahiş edirəm. Bizi bir-birimizdən ayırmayın, biz Radka ilə bir-birimizi sevirik, cənab Braxanza. Məyər siz heç sevməmsiniz. Cənab Braxanza, sevginin nə olduğunu siz bilirsiniz. Cənab Braxanza, xahiş edirəm sizdən, bizi ölüm belə ayıra bilməz Radka ilə. Cənab Braxanza, xahiş edirəm, cənab Braxanza, bizi ayırmayın. Qan getmir, nə qarşı? Cənab Braxanza, xahiş edirəm. Xahiş edirəm, bizi ayırmayın. Yaxşı. Gəl, mən sənə 100 min dollar verirəm. Əl çək mənim qızımdan. Ah.
41-89. 32-00. 82-97-36-71. Bu ne numaradır böyle? Bol kartı, benim bank kartımdır. Zahmet olmasa o pulu gün ərzində 30 lira bilsəydiniz, cənab Braganza. Bank 6'ya kadar işləyir. Mən işlərimi görərdim. Ravi, ayıp olsun. Sən bizim sevgimizi, saf sevgimizi pula sattın Ravi. Ata, ata, səni and verirəm o qapıdakı yanı balalı inəyə. Xahiş edirəm, bizi ayırma ata, qurban olun. Mən onu sevirəm ata, ata, ata. Az kan getmi. Gelin sıkırı. Kızım. Ata. Sen öyle bir yere ant verdin ki. Yanı balalı inek. Ben o inekten kesebilirim. Ay kişi. Kızı ver kutif diye başa koy çıksın gitsin eve. Kapıda inek var. İneğin de inek misin? Beste olmanın inek pişirmişim. Dedi, səhər akşam dolma yiyirsən. Soruşmursan gibi dolmanın əti hardandı? Onunla iki tane dolma yedim. Qalanımızı bu parçalayıb. Mən də deyirəm, yuxulamı niyə qarışdırmışam? Yaxşı, kızım. Sən nə deyirsən, tək el olsun. Sən ürəyiniz olsun. Ah, ata. Çox sağ ol. Sən çox panyatqalı kişiymişsən. Sağ ol, kızım. Birinci dəfə də bu sözü mənə deyirlər. Məni dadi panyatka mehcahe. Ne deyir? Atam muğamıdır. Ne yaman dertli atasız dünya. Ata, çok sağ ol ata. Hoşbaxt olun kızı. Ravi, Ravi. Xahiş edirəm, cənab. Çok sağ olun, namaste. Burnundan gəl. Radka. Dayanın. Biz evlənin. Ana, biz Radka ilə evlənirik. Olmaz, Ravi. Necə olmaz? Siz Radka ilə bacı qardaşsınız. Nə? Zibilə düşdün. Necə yanı? Necə yanı bacı qardaşıq biz? Necə yanı ata? Benim xəbərim yoxdur. Oğlum. Bir dəfə mən çəmənlikdə yerdə özüm üçün fırlanırdım. Ha. Baxdım ki, gicitkənlar bədənimi dalıyır. Aha. Ona görə getdim, yaxınlıqdakı mağazadan özüm üçün velosiped aldım. O mağazanın sahibi Braganza idi. Təxmini belə bir şey olub. Oldu. Mən iş işdən keçib o vaxtı Çindən çoxlu velosiped vurmuşdum. İnandırım ondan mən bir rupi də qazanmadım. Hamısı cırta pırta getdi. Bir hesap et. Cənab Braganza bir dəqiqə olar. Oğlum. Alnımdakı xal ürəyimə düşdü. Cənab Braganza, o velosipeddən bizim qapıda da olub. Yoxsa mənim anam? Yoxsanı. Onun dədən gəldi, şaqqa-şaq saydı, götdə apardı. Dəqiq. Dəqiq deyə bilmərəm. Bilirsən, gəl qurdalamayaq keçmişi. Atanın da tüstülüyüb, tüstüsü göyə qalxıb. Deyirəm, yaxşı ki, anam özün yandırmamış, dədəmi yandırdım. Onda belə çıxır ki, sən mənim oğlumsan, sənsə mənim qızım. Yox, Braganza. Radka sənin qızın deyil. Ay, dədə! Ata, mən kimin qızıyam? Mən ne bileyim? Arvat mənə boşluğu arda bırakmışam. Radka, sən Çakra Borsa'nın qızısan. Kim verəcək haqqı? Belə dur ha, bu nə danışır ha? Necə indi mən bu boyda səhv eləmişəm? Danışmayayım yadıma sal. Deməli bir gün mən qərara gəldim ki, yarpaq dolması pişirəm.
Etim artık hazır idi. İneği kesmiştim. Baktım ki evde yarpağım kurtarıp. Birden karara geldim ki Jack Roberts'in heyetinde yaxşı tene yarpaqlar var. Gedim oradan biraz yarpaq yığım, dolmamı bükürüm. Yarpaq yığan zaman biz Jack Roberts'inle göz göze geldik ve birden... Bu yadıma düştü, nuş olsun, nuş olsun. Burada bir tane düz əməlli adam yoktu biz. Evlenebilirim yoksa yok. Dayanın, dayanın. Bu toy baş tutabilmez cənab. Oraya bak, dayan, gira bak, gira bak. Neyse baş tutabilmez? Biz bacı kardeş idik, şimdi bacı kardeş değiliz. Yok. Radha, benim birinci arvadım olup. Aaa, üstü açıldı vay dede. Ha, canım için burada alemde birbirine bilinmir, kim kimedir? Benim özüme marağıdır, beni hara calıyasın. Radha. Bəs bunları sən mənə niyə deməmişdin, Radha? Sən bir dəfə ərdə olmursan, Radha? Hə, Ravi, mən bir dəfə ərdə olmuşam və bir dənə şipşirin oğlum var. Bunun hələ oğlu da, oğlun da var. Var. Bəs sənin oğlun kimdir, Radha? Mənim oğlum Çopradı. İnana bilmirəm. Gözlerimi inana bilmirəm. İlahi necə də mənə bənziyir. Oğlum, gəl atanın qollarına. Sən canım mənim buna calamin, xahiş edirəm. Mənim buna calamin. Burada gül kimi atalar var da. Bax, VSB dükkanı var. Sonra milyonçudur. Nə görmüşsən bu ac gicdə? Terbiyəsiz, mən sənin atanam. Eybi yox, sən tərbiyə etmirsən onu, Radha. Mən açığı bu olan hadisələrə görə çox tanıram. Utanırsansa oyna braganza. Qoy cavanlar xoşbəxt olsun. Utanmasan oynamağa nə var ki? Başımın. Odur tacı başımın. Ne güzel gündü bugün. Atın subaylı bir taşının. Görsüz giyindim. Bir dəqiqə 36 saniyə. Mən bir dəfə də belə tez geyinmişəm, bir ev var idi orada. Allah heç bir kişinin başına gətirməsin o. Özə pisi nədir, geyindim. O qapını döyən sonra məni soyundurdu. Neyzə, yaxşı ilə danışaq. Baş sponsor Premium Park Neftisi Yaşayış Kompleksi. Alqışlayaq dostlar. Ve artık ekranda da görürsünüz. Mən əsistən biraz da kənara çəkilim ki bizim baş sponsoru görəsiz. Premium Park Neftçilər Yaşayış Kompleksinin özelliklerini sadalamaqla bitmir. Maksimal tavan hündürlüğünə sahib ideal planlı mənzil və loft həlləri, Avropa istisnalı liftlər, mərkəzləşdirilmiş elektrik, mavi qaz və su təminatı, qabacıl yanğından qorunma sistemləri, 24 saat mühafizə xidməti, 2000-dən çox avtomobilli tutumlu yeraltı parking, layihə daxili böyük yaşıl park, uşaq və idman meydançaları və nəhayət ultra müasir penthouse-lar.
Bəli, Penthouse'lar Premium Park Neftçərdə bir aləmdir. Əlaqə telefonu ulduz 0030 və ya saytımıza daxil olun www.premiumpark.az. Baş sponsorumuzu alqışlayaq dostlar və pərdələri bağlaya bilərik. Nəsə dostlar, biz davam edirik. Onu deyim ki, biz əslində Kamecixana ailəsi olaraq belə təvazökardan uzaq olsa, bu gün özümüzü tərifləyək də. Yəqin ki, bizim buna ixtiyarımız var. Biz il ərzində bu konsertlərdən veririk. Həftə iki dəfə. Canlı-canlı. Üç səhnə. Hər dəfə. Bizim üçün, amma bu möhtəşəm sarayda, Heydər Əliyev sarayında artıq bir hesabat xarakterli bir daşıyır bu konsert. Burada bir növ il ərzində gördüyümüzü sizə bir daha canlı-canlı göstəririk. Və bizə bu konsertlərin ərsəl gəlməyində kömək olan insanlar var. Təbii ki, xüsusi sponsorumuz Predo Baby Azərbaycan. Xüsusi sponsorumuz bir dünya markası olan xoşbəxt anaların seçimi Predodur. Niyə anaların seçimidir? İncədir və uşağın hərəkətinə mane olmur. Daha yüksək hopduruzu hissə Malik daxili təbəqə mayeni daha yaxşı obdurur. Krem səhti körpənin dərisini tərdən qoruyur və səpkilərin yaranması ehtimalını azaldır. Elastik kənarları 100% sızmanın qarşısını alır. Rezinlərin halqa əsnəyi tərəfindəki üst səthi parçadan hazırlanmışdır və onu 3 addımda açmaq çox rahatdır. Predo uşaq bezlərinin keyfiyyəti sizi xoşbəxt edəcək, gündəli həyatınız daha sakit və xoşbəxt olacaq. Alqışlar Predoya! Və bir sponsorumuza deyirəm, keçirik səhnəciyimizə. Bu günlərin möhtəşəm səhnəcəsi gözləyir. Ona qədər səbirlə, xahiş edirəm, oturun, telefonu söndürün, fikriniz bizdə olsun. Çünki çox güləcəksiniz. Xüsus sponsorumuz Abşeron Ticaret Mərkəzi. Bir alqışlar gəlsin bizim dostlarımıza. Abşeron Ticaret Mərkəzi Azərbaycanda tayı bərabəri olmayan unikal bir məkandır. Buradakı mindən çox mağaza, 500 mindən çox çeşiddən məhsulu ən sərfəli qiymətə təklif edir. Eviniz, bağınız, işiniz, avtomobiliniz, hər ehtiyacı üçün axtardığınız keyfiyyətli məhsulu buradan büdcə dostu qiymətlərlə əldə etmək şansınız var. Elektronika, hamam aksesuarları, suvarma sistemləri, çırçılaqlar, iqlim texnikası, xalçalar, dekorativ əşyalar, cehizi məhsulları, tekstil, uşaq əşyaları, dəftərxana malları, təmizlik vasitələri, mətbəx əşyaları, daşımaçılıq və logistika. Ümumiyyətlə, ağınıza gələ biləcək hər məhsul Abşeron Ticaret Mərkəzində sizin olmağı gözləyir. Ünvanımız Löşbadan dairəsinin yanı, telefonumuz 67-67, Abşeron Ticaret Mərkəzi evin üçün hər şey deyirik dostlar. Növbəli səhnəciyimiz bizim ən sevimli insanlarımızdır. Dərdimiz olanda qaçırıq, avtomatik olan yanına. Bizim həkimlərimiz bir alqışlayaq, xahiş edirlər. Soruşmaq istəyirəm, zalda həkim var, həkim. Həkim. Bəs xəstə var, xəstə. Keçirən növbədə səhnəcimizdə bizim xəstəxanamız var. Bizim həkimimiz də var. Amma bizim həkimimizə özünə bir həkim lazımdır. Alqışlarınızla başlayaq. Həkim, həkim, belə həkimlər ki də olmasın da, biraz savad artan kimi adam saymırlar. Salam həkim, gəlmək olar. Başıvı içəri nəyə soxursan? İçəri soxmadım, dedim gəlmək olar. Yox, sən içəridə görürsən ki, xəstə uzanıb. Bəli. Nəyə soruşursan ki, həkim gəlmək olar? Həkim, bir haqqı istəyir. Mən edəm, deyim ki, gəlmək olar, həkim, bu qədər bəs. Yox, sən içəri girəndə, gördün də içəridə xəstə uzanıb. Həkim, mən balıqam. Gördün, görmədin. Balıqam. Gördün, görmədin. Qapına soruşur. Gördün, görmədin. Yox, həmən balıqam. Gördün, görmədin. Gördüm. Gördünsə, bəs bu dana başımı salıb içəri, nə edirsən, həkim gəlmək olar. Ooo. Nə dedi ki, həkim, bir dənə deyir, gəlmək olar yoxsa? Sən o yaşımla nömrə zad verməmişəm, ya? Utanmaz, utanmaz başını soxub içəri, hələ bir deyir, gəlmək olar. Bir boş başıvı içəri soxanda, bax da, içəridə kimsə var ya yox? Danabaş. Ooo!
Olsa mənə danlayır, uşaqlığım yadıma düşdü. Dedim, dedim de gəlmiyorlar. Yox, yox da. Yox, yox da. Sən elə danışır adamla. Oh. Nur. Salam mələk. Salam mələk. Nətəs qonşu? Premium Park'dan? Bəli. Qonşu? Bəli. Hə. Mən ikinci mərtəbədən aldım. Hə, laf yaxşı. Hə. Fisiyota bura qədər bəsdir. Adam bildiyi söz soruşdu da. Ne qapırsan ki o dəqiqə? Həkim məni qapır, mən də səni qapıram. Buy. Sən də. Həkim, gəlin mən. Dayan görüm bir dəqiqə. Hı? Keç dala görüm. Sən bu öküz başıvı içəri salanda gördün də içəridə xəstə var, düzdür? Yox, ey həkim, mən içəri girdim, icazə aldım. Öz başınalıq eləmədim, icazə aldım, gəlmələr yoxsa yoxsa. Başa düşdüm də, mən də sənə sual verirəm ki, sən o başıvı içəri soxanda içəridə xəstəni gördün, görmədin. Mən balıq... Gördün, görmədin. Mənə tək qoyma, darı gedirsən. Yox, həkim, gördün, görmədin. Gördüm. Bəs gördünsə, hansı ağılla, hansı şuurla, hansı dərrakə ilə deyirsən, həkim gəlmək olur. Gəlib nəyə gedin? Xəstənin üstünə odana gedin. Ooo, ooo. Həkim, mən xiyar turşusundan zəhərlənmişəm. Sözün açı, turşunu yedim, orada problem olmadı. Nəfsimi saxlayamadım, onun suyunu içdim, ondan zəhərləndim. Mən də gəldim, dedim ki, bir dənə mənə iynə vurasız, mən gedim. Elə sağlığına gəlməmiş iynəmi vurdu. Elə iynəsi vurulası adamsız. Sözdür, qardaş, hara getdi, hə? Qardaş? Utanmır, qızarmır. Xiyar turşusundan zəhərlənib. Dayı dənən özüm-özümdən zəhərlənmişəm də. Ağ oldu ya, ağ oldu ya. Hara getdi o? Ay, lazımdır ha, lazımdır ha. Ay, ay, lazımdır. Mənə bax, sən oranı buranı sarımsan. Bədən şəkilləndirmə eləmsən. Ay, kotlet düzəldirsən, yandırır axı. Bu zırfaket çıxardanın evi dağılsın. Dağılsın. Yeni günüdür kardeş. Hamımız yığışmışıq, qonaqlı qaralı, qəşən yuxarı başladım, oturmuşam. Oturan momenti, mənim balaca bir nəvəm var. Zırfaketi yandır, qoy altıma. Oh. Kardeş, məndən bir səs çıxdı. Cüm. Cüm? Cüm. Havasızlıq olub da yəqin. Bilirsən nətə, qardaş? Bir dənə zırh paket ola, yanıb tökülmərəm. Onu bir tər belə... bir boşluq tapıb, onu boğub, nəf eləyərəm. Qoy mənə portlasın. O var o səndə. Beş dənə. Bu evin tüçüsü. Hansını, hansını boğum? Sağ ol, sağ ol. Qalxıram, düşürəm. Qalxıram, düşürəm. Qalxdım, düşmədim. Qonşuya keçdin? Başım bax, belə ilişib qalmışdı altıfanda. Heç kim məni salam verdi, axı da sağ olsun. Fövqəladı, gəldi məni xilas elədi. Hə, o əbəm elə. Evet. Həkim, kəsə edəkdir mənə, həkim, məndə... Arxaya dur. Ha, bu nə belə çöndü? Pus fətlə! Oh! Oh! Sən nə abırsız, həyatsız adamsan, hə? Sən niyə görmürdün içərdə xəstə var? Pus! Oh! Qardaşa, qardaşa! Balaq tutursan orada. Padoş sifət. Gönü qalın. O saç təşmiri.
Kaçtı getti. Sen sence biter, ben seninle oynama. Kaçtı getti. Salam Mirekim, necəsiz? Bayramınız mübarək olsun, neçə belə illərə çıxasız. Sizə can sağlığı, sağlamlıq, xoşbəxtlik, bol ruzi arzu edirəm bu yeni ildə. Sizə də arzu edirəm, mənim sizə, sizə çoxlu can sağlığı arzu edirəm. Siz, necə? Sən də azmışam, sən də mandarin oxşuyursan. Xarş edəm, o tərəfə ged. Mən üzr istəyirəm, burada ən axırıncı adam sənsən. Neyle baksın? Ola bilər, daha yaşlı adamım da, ola bilər. Kulağım səhv eşitdi. Mən. Nətər? Deyirəm ki, yani burada ən axırıncı adam sənsən. Ağzına yel ilə. Niyə? Yaşlı başlı adama, məni məcbələmə, burada sənə əl qaldırım. Bildim. Naifdir, adamsan, adam balasın. Mən sizə qeyri etik heç nə demədim, deyirəm sən axırıncı adamsan. Ay. Olsa ayağın balacadır. Ben? Beni məcbirləmə. Adamsak adam balasın. Sasak eləmə. Baş üstə. Yox, bilirsiniz nə üçün müraciət elədim sizə? Mən bayram günü biraz əlimə nə keçdi bastım yedim. He. Hiss edirəm ki partlamaya düşmüşəm. Ben. Biraz aralıdır burada partlama. Oldu. Mən deyirdim yani siz yerinizi verərdiniz mənə keçərdim. Mən özümü tez yoxladardım. Partlayaram yazığam. Bak gör, sen normal adam için danışabilirsin. Belli. Bayağıtan böyle denen, verim lan övvemizi. Teşekkür ederim. Adam da öyle kardeş. Ben söhbetinize katmayayım. Keçeyim. Tamam, kes buyur. Çok sağ olun. Gör sen, bak böyle. Belli. Özür istedim, siz öz yerinizi verdiniz de bana. Da da, insanlık elədik de ben. Belli, şimdi siz oldunuz akırıncı adam. O sözü demem. Ben pis ne dedim ki? Demem. Baş üstü. Yeni günü hemre yolan, hemre yolan. Ne dalaşıyorsun? Her şey... Boğarım seni, boğarım, boğup öldürürüm seni, ben öldürürüm. Ben bayağıdan lan, əsəbimden otağımda otura bilmirəm. Niye? Ben ne dedim ki, seni gibi çalmamızı kapmadım ki. Çok abırsız. Həyatsız adamsan. Rəqat qatırsan? Qaçdı getir, abi. Al, azın da öyle. Qan salma, qan salma. Sən də öldürdün. Keçin yerinizə. Zibil kloku. Oo. İşlenmiş Bredo. Ayıp oldu. Karşok baş. Güzel benzetmedi. Salam meleküm. Salam meleküm. Aleyküm salam, aleyküm salam. Bağışlayın, burada akırıncı adam kimdi? De bu. Niye? O sözü deme daha. Ne dedin? O sözü deme daha. Ne dedin? Deme daha o sözü. Ne dedim? Mecbursan deme daha o sözü deme. Deme daha kardeş. Ben ona pis hiç ne demedim. Değilsen belki nesel adına düşür. Bağıştayım, bağıştayım biraz. Ses tonumu kaldırdım, bağıştayım. Ben böyle başa düştüm. Burada sonuncu menem, he? Neter? Sonuncu adam menem. Eşit. Neyi? Qadın xeylağında olan mədəniyyata bax. Bəli. Sonuncu adam. Bəli. Bəli, sizsiniz, ay xanım, bəli. Bəli, mən də o dedim, da axırıncı adam da. Danışma da sən. Bəli. Danışma. Baş üstə. Danışma. Mən üzr istəyirəm, bəlkə siz ruski yazırsınız. Paslen adam sənsə, hani, bir dəqiqə deyək. Canım da, sən gəlirsən, mən də bura girəsi olacaq. Aydın. Bağışlayın da, bağışlayın. Belə. Deyirəm, nə qəribə deyim. Növbədə üç kişi ola. Axırda bir qadın dayana və o üç kişidən heç biri bu xanıma yol verməyə. Hə, elə də. Eybi yox deyə, əslində mən dayanaram, gözləyərəm. Növbədə sonuncu dayanmaq problem deyil. Sadəcə, bilirsiniz, mənim uşağımın bugün dərsdən çıxan vaxtıdır. Bəlkə də artıq çıxıb.
Bütün valideynlər gəlib uşaqlarını götürüb aparıblar. Amma mənim uşağım qalıb məktəbin qabağında. Gözləri ilə məni axtarır. Onun heç atası da yoxdur ki, gəlib qızını götürüb aparsın. Mənim körpə qızım. Mənim yavrucağım. Mənim körpə balam. Hal-hazırda məktəbin qarşısında dayanaraq. Anacan, anacan deyərək məni hayqırır. Nəhərrək, bacı? Hayqırır. Hayqırır, çiş, qədə qalım, çiş. Yaman toxundu, bu söz bana yaman toxundu. Ne kadar baş dedik? Bir tane yer vermişsen gel gir ağzıma. Bunu sen ne göre denen maymacı? Dedim uşağın atası yoktu. Bir hafif ne olup ki onun atasına? Atası da var. Prosta mektebin kabağında yoktu. Üzür isteyelim. Siz öz yerinizi verdiniz hanıma. Oldu zahrıncı adam. Niye? Eləmə də, qardaş da, eləmə. Mən ona heç nə demirəm, o... Demə də, qardaş da, o... Yaş. Abi, pingivin kimdir? Nə olu, babacı? Qapını açıb, içəridə mənə baxan hansız uyduz. Bu deyə, bu taxta baş. Bu idi, bəlim. Ya, bacı, o, mən heç bilsəydim sənsə, canım heç qapını açmazdı. Mən yüngül varıb baxdım. Belə sarı bir şey gözümə dəydi və salam. Sonra gördüm, yeşə bir şey gözümə dəydi. Qapını bağladım, çıxdım görmüyorum. Neyimə lazımsan? Sən görürsən ki, içəridə qadın xeylağı oxusanıb. O boranı yoxşan başı, hər dağa başı. Qapıdan içəridə nə soğub çıxardırsan. Ayıb olur, ey. Bax, nə görmək istəyini görə bilmədin? Heç də maraqlı bir şey yoxdur usta. Hələ? Tutam sənin qalskundan. Niyə ki? Sən deyirsə, adamı səhv salmışsan, ha? Anmədin mi onu? Səni! Buzov kimi sürüyə! Bildin o da, ha? Aparım həyətdəki itimizin yuvasını bağlayaram. Sən deyirsə, adamı saçmışsan, ha? Gəkən baş! Görmüşsünüz, kamazın dallı bağlı sürüdüyüm. Sən o yekə başın bədənvə ağırlıq eləyir deyirsən. Mən sənin o yökə başıma, indi oyun açım, sən də bax gələn. Sənin sürətin olsun elə. Yalvarırım. Yalvarırım. Sən yer çıxıq, sənin oyunam. Çatıramadım, sən o çatıramadım. Vay. Bəli. Qardaş, siz gördünüz də, sizdən öncəki bəy öz yerini mənə verdi. Gördüm, nə olsun? Yəni, onun kişi qüruru icazə vermədi ki, bir qadın onun arxasında dayansın. Bəli, şəxsən mən elə kişilərə alqış deyirəm. Və mən düşünürəm ki, belə kişilər çox az-az qalıb. Mən deyərdim, barmaq saydı. Mən heç nə demirəm. Ki, mənim qardaşım növbədə məndən qabaqda diyansın. Çox sağ olun. Mən fəxr eləyirəm ki, belə bir qardaşın, mərd, iki doğunun arxasındayam. Mən bir ana kimi, bir bacı kimi, belə qardaşların arxasında həmişə dağ kimi dayanmağa varam. O necə deyirlər? Qardaş qardaşa həsrət, qardaşı olmayan çəkər əziyyət. Qolumda qüvvətsən, dizimdə taqət. Arxamda zirvəli dağsan, a qardaş! Qardaşın ölsün. Bu şeiri çox poetik yazmışsınız, bunu özünüz yazmışsınız. Mən şeir yazanam sənin üçün. Kül olsun mənim başıma. Mən səndən də həyatsızam o tarafa dur. Deyirəm, bəlkə bacın sənə bir qardaş şeiri güpullatsın. Mən evin tək oğluyam, ayna dur. Bilirsiniz, əslində mən növbədə dayanmağa narazı deyiləm. Sadəcə indi mənim qızım məktəbdən çıxıb,
Məktəbin qabağında gözləriylə məni axtarır. Anacan! Anacan deyərək hayqırır. Gözüm aydın. Sən gələ uşağın məktəbdən çıxıb. Düzdür, məndəki baxçada oxuyur. O bu dəqiqə çıxıb mə... Ata! Ata! Ardasana, ata! Ay, bildik də. Ata ondan aşağı da yerli bil. Deyəsən, Daşqayaya rast gəlib. Necə? Bilirsiniz, mən burada növbədə hündür daban ayaqqabıda dayanmışam və mənim ayaqlarım şişir. Olsun da mənim də ayağım şişir də. Nə məndəki ayaq deyil. Bəli, sizin də ayağınız şişir. Amma o şişən ayaqla bu şişən ayaq arasında fərq var. Bu bir qadın ayağıdır. Bu ana ayağıdır. Bu o ayağıdır ki, cənnət anaların ayağı altındadır. Mən çıxdım. Hara getdin çıxdın? Hardan tap-tap olur? Nə der dedin bacı? Əlvi yığışdır, salmayayım sən ayağımın altına. Heyf o anadan. Gəlin, gəlin xanım. Sizi yola salım. Atacanı mən də vuracam bu dəfə. Aral dayan. Ali. Şor göz. Beton qarışdıran maşın oxşudur. Xanım, növbədə sizsiniz. Bəli, səhər tezdəndən gəlib hamıdan qabaq yer tutmuşam. Onda keçək otağa, mən sizdən qan analizi götürməliyəm. Həkim, ondan sonra mənəmə, o sonra mənəmə. Xanımdan sonra nahardır. Özün yaxşı bilirsən, niyə? Həkim, siz ərdəsiniz, bir sual. Yox! Ona görə belə agresivsiz də. Mən xanımı gözləyə bilmərəm, mən partiya bilərəm. Mən başladım. Qıraqda partda. Belə də giyinmişsən. İstəyirəm sənə ağzından turbuçka salım içim. Bu zaraldır. Mən öz növbəmi verim sizə, mən gedirəm. Buyurun, siz keçin. Çox sağ ol, çox sağ ol. Siz sağ ol, çox sağ ol. Mən özü istəyirəm. Gəl. Mən öz yerimi verdim də sizə. Mən gedirəm. İndi siz burada nə oldunuz? Axırıncı adam. Mən də o deyirəm də, bayaq da. Ay, bir dəqiqə dayım. Bunlar nə verir? Etiş, ha? Bölməyə. Ara bölmə. Ay, haqqımda... Nədir? Şikayət ərizəsi var. Nə şikayət? Özümü təqdim edeyim. Sahib vəkili Leytan Pavruzov. Haqqımda şikayət var, gedirik, gedirik. Yox, nə şikayət? Qamarı var, aparırsan. Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 156-cı maddəsinə görə şəxsiyyətin toxunulmasını pozmaq. 32.3. Öz icazəsi olmadan kimsə şəxsi məlumatların yayılmasının izlənməsi qəti qadağandır. Qanunda müəyyən olmuş hallar istisna olaraq, kimisə xəbəri olmadan və ya onun etirazını dinləmədən İzlənməsi qəti qadağandır. Sən isə başıvı həkimin otağına salmışsan. Getdik. Ay da, uşaqlıdan boş-boşma bəlanma. Çox sağ olun, çox sağ olun, təşəkkür edirik. Necədir? Konsertimiz yaxşı gedir. Onu qeyd edirəm ki, yavaş-yavaş sürət alırıq, qırğın qabaqdadır. Bizim günlərim tanınmış simalarımız da buradadır, maşallah. Elimin obabın istedad dolu insanı. Aşıq Əli burada, dostlar, ustadımızı alqışlayaq. Var ol, ustad, var ol. Ustad dedim, gözəl bir şeir yadıma düşdü. O şeiri deyəcəm. Deyir, salam verənin salamını al, gözünün üstünə qaşı düşməsin. Ürək dostlarına söz demək olar, adamın özgəyə eşi düşməsin. Biz də həqiqətən bu konsertə hazırlaşanda ürək dostlarımız var. Çox rahatlıqla sözümüzlə dedik, sözümüzlə eşitdilər. Bu ağır daşın altına əlin atan insanlar var. Mən əlim əlimi salamlayıram. Qardaşlar Mebelinin gözəl rəhbəri, gözəl insanımız. Xoş gəlmiş əlim əlim, var olun. Bax, səhnəmizdə gördüyünüz bütün mebellər, bax, məsələn, həkim səhnəsində gördüyünüzdə səhiyyə məsələləri üçün hazırlamış mebellər qardaşlar mebellərdədir. Sonra təhsil məsələsi üçün var, baxçalar üçün gözəl mebellər hazırlar və təbii ki, yataq, yəni qonaq. Ona qədər qardaşlar mebellər bir gürültülü alqış istəyirəm sizdən, dostlar.
Daima yanımızdadırlar. Başta Əliməm olmaq istəyirəm. Sonsuz təşəkkürlər. Xüsusi sponsorumuz Azər Loteriya. Bir alqışlar gəlsin dostlar. Azər Loteriya ASC konsertimizin xüsusi sponsorudur. Azər Loteriya 2000-ci ildən fəaliyyət göstərən loteriya oyunlarını təşkil edən dövlət şirkətidir. Onu da qeyd edək ki, böyük bir layihə gerçəkləşdirən Azər Loteriya hər şey Qarabağ üçün kampaniyasına start verib. Belə ki, aldığınız hər tirajlı loteriya bileti ilə Qarabağ Dirçəliş fonduna iana edə bilərsiniz. Arzu edən hər kəsi Azər Loteriyanın tirajlı biletləri satılan istənilən nöqtəsindən loteriya bilet alaraq bu dəstək marafonuna qoşulmağa dəvət edirik. Gəlin Qarabağımızı bircə dirçəldək dostlar. Sponsorumuz Nescafe-dir. Nescafe 1938-ci ildən bəri qəhvələri özünə məxsus üslubla hazırlayaraq insanlara ən yaxşı dadı təklif edir. Bununla hər kəsin ən sevimli qəhvəsi nəsildən nəsə keçərək daha da mükəmməlləşir. Keyfiyyətli qəhvə həvəskarları üçün xüsusi hazırlanmış Nescafe ilə gününüz daha əyləncəli və enerjili olacaq. Nescafe dadının gücünü kəşf edin. Üç komponentin mükəmməl qarışığı, qəhvə, süd və şəkər. Yeni ilə bir fincan isti Nescafe və yüksək əhvalla başlamağın başqa bir ləzzəti var. Nescafe olaraq bütün və bütöv Azərbaycanı, eləcə də dünya Azərbaycanlarını həmrəli bayramının münasibəti ilə təbrik edirik və alqışlayırıq dostlar Nescafeni. Sponsorumuz Bank of Baku. Bank of Baku bol kart. Bir alqışlar gəlsin Bank of Baku'ya. Burada olmalı dostlarımız. Bugün üzünüz bol güləcək, hər zaman bol qazanmaq üçün isə ekranda gördüyünüz QR kodu, elə bu dəqiqə telefonu çıxardın, ekrandan QR kodu skan edin və Bank of Baku-dan bol kart əldə edin. Avtomatik bir dənə skan etməklə bol kart əldə edirsiniz, saytımıza daxil olub oxuya bilərsiniz. Bank of Baku-ya sonsuz təşəkkürümüz var deyirik və biz növbəti səhnəyə keçid etmək istəyirik. Amma keçiddən qabaq mən bayaq dedim dostlarımıza, bax həmin daşın altını əlin atanlardan biri də elə Araz doktor idi. Araz doktor, sizi görmədim amma mən, bilmirəm, buradasınız. Qalxın ayağa, qalxın bu, belə deyək də, bizim dostlarımızı istəyən bütün dostlarımız tanısın. Eşq olsun, Araz doktor alqışlayaq dostlar. Bizim adımızdan rahat gedin. Rahat gedin, bu keçəl kompleksindən qurtulmaq lazımdır. Və dostlar, istəyirəm ki, növbədə səhnəci haqqında qısa məlumat verim. Dostlar, növbədə səhnəcimiz nədir? Artıq, bax, yeni il gəlir. Yeni il ərəfəsində sizə sual verəm. Nəyin sezonudur? Elə sezonudur. Nəyin sezonudur? Bəli? Xəngəl. Xəngəl. Aha, xəngəl. Başqa? Nəyin sezonudur? Elə qış gəldi sezonudur. Xaşab. Can, can, xaş. Can, xaş. O nə acdırdı? Xaş. Xaş. Yox, çıxaq da, bu yeməkdən çıxaqın, biləm, mətbəxtdən çıxaqın. Bəli? Yolkanı, yolkanı sezonudur, əhsən, yolka, səni belə şükür. Dostlar, yeni il həm də nağıl, nağıldır, nağıl. Nağılla səyahət var. Səyahəti nə edirik? Təyyarə ilə. Bütün pilotlarımızı alqışlayaq, dostlar. Bizim də pilotlar bir nömrədir. Artıq bunu reklama da ehtiyac yoxdur, deməyə də ehtiyac yoxdur. Amma təyyarənin özünün içində baş verən hadisələr özü özündə çox gülməli və maraqlıdır. Məsələn, mənim üçün həmişə maraqlı gəlir. Bax, o təyyarədə şey verilir, tamat soku. Mən onu hələ yerdə içməmişəm. Göydə gedirdi o. Nə hikmətdir, göydə tamat sokunu içirsən. Bizim də təyyarəmiz var, dostlar, və bizim təyyarəmiz hardan gəlir? Moskvadan. Moskvadan gəlir. Elə alqışlarınızdan Moskva-Bakı reysi deyirik dostlar və xoş izləmələr. Diqqətiniz bizdə olsun, çox, çox güləcəksiniz. Getdik dostlar. Дорогие пассажиры, начинается посадка на рейс Москва-Баку. Салам алейкум. Салам алейкум. Мен üzr istəyirəm, siz stüardessasınız yoxsa kesən reisdən qalmısınız burada? Əlbəttə stüardessayam. Ha, heç nə, buyurun onda bir də. Buyurun, sizin gir buradan. Dəqiq stüardessasınız da? Dəqiq stüardessayam. Ha, heç nə. Nəsə bir təhərsiz, həyəcanlısınız. Yox, bilirsiniz necə dedim, mən biraz təhərədən qorxanam. Bəli. Deyirəm, İraq olsun, İraq olsun, təhərə qalxanda. Hə.
Bir olmadı böyle oldu böyle cüppültüyle düştü yere. Bizim ahırımız neler olacak? Bilirsiniz, TR'nin nakliyat vasitelerinin içerisinde en tehlikesiz olanıdır. Avtomobille gün ərzində bir iki qaza baş verirse, TR'de böyle qazalar 2-3 ildən bir baş verir. Narahat olmayın. Bu TR'de qaza olanda təxmini nə qədər adam olur içində? Hə, təxmini deyəndə ki, əgər TR böyüdürsə, təbii ki 500-550 nəfər olur, bəli müəllim. 550 nəfər? Bəli. Ya bu maşından nəfər qaldı, bu da yığıb-yığıb optola yaparır da. Narahat olmayın, narahat olmayın. Düş qabağıma getdik. Düş qabağıma. Kutardı da Rusiyyətdə sülənməklər, kutardı. Bacı keçdə keç, biz də keçək. Bəli, buyurun. Stardessasınız siz? Bəli, stardessayım. Bu nəyin yoxluğu da az belə. Keçirəm də, keçirəm. Salam eləyəcəm, salam eləyəcəm. Boşsan? Bəli. Bu nədə? Şordur bu. Pis, qoyara, qoyara. Yəni, dədə, gəlləm. Да-да-да, здравствуй. Здравствуйте. Аэропорт М, да, интайр имени. Хансо, девочка, извини, аэропорт это, как тебя зовут? А, название аэропорта? Аэропорта. Аэропорт Домодедово. А? Аэропорт Домодедово. Ага, да-да, Дармоедов, да я. Ага, не минем тайр. Oldu, değerlim ya. Ola, sen Здравствуйте. Здравствуйте. Пожалуйста. Bir an buna da baktım. Beli. Aha. Neyse. Eyleşin hanım. Burada? Singirvisi hanımın yanında. Minnet Toji şey... stolum burada. Da. Aa, вы тоже здесь сидите? Да, приятно. Присура делась елочка, присура наросла. Zibuna rukuna utrak na uçitinitsa ya. Salam aleyküm, yorulmayasınız. Sağ ol. Bir dakika vatandaş. Bir dakika, bir dakika, bir dakika. Aynı görev. Bu yol kayına hara giriş teyareye? Başa düşmedim. Bunu uşağıma farram. Beli. Benim bu uşağım yorkası kalanmaz. Beli. Ona göre de ben şirin caza ver. Biletinden dön, hayş eylem. Hayş eylem, hayş eylem. Ay yoldaş, bilet sizin için, yol kayı için. Ay narahat olmayın da değilim. Bak bir dakika, hapsından soracağım. Kardeş çok üzücüm, Manolo. Что? Манолу. Надень надо. Я не понимаю. Дера Манолу, Манолу, Манолу. What is the name? I went to you from no. Bu haricim şeylem. Ha işte. Biraz İngilizce. Hiç, ben yerim burada lan. Eyleşin, belli yerinizi. Eyleşin Zeynep Hanım, buyurun biletinizi. Aa, Halil. Ne var sana? Ana var ha. Buy. O, Novataş'ı deli mal kimi baş alıp hala gel sana, buy. Gözle daha. Mənə bax, bizim təyyarə budur. Hə də. Az, buymuş da. Salam bacı, azarı olalım, nətərsən. Yaxşı olasınız. Buyurun, buyurun. Hə, nə olar, vaxtınız xeyir, vaxtınız xeyir. Keç, keç, bax. Xoş geldiniz, buyurun, buyurun. Hə, maşın skorusu dövür, ey qardaş, nə qarşısın? Buyurun. Əlim qaşınır da, belə tutum da, başımı yerlə qaçsın. Qədrimi bilməzsən, çox deyildin mənə Ursiyyətə, bal Ursiyyətə deyə, getdin Ursiyyətə, gəzdin, gəldin. Hə, yaman da gəzdim axı. Hə, nə olur? Səhər tezdəndən düşdüyü Ursiyyətə, axşam da qayıdırıq. Mənə qalan elə Ursiyyətin marozu oldu. Qardaşım, onu iki pürüsiyyədə biraz tez gəldi, hə? Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Mən hər zaman sizin avəçlikətən yararlanmışam. Bu da mənim biletim, zəhmət olmasa, ricada bunun baxın. Oy, çox sağ olun. Siz sağ olun. Bəli. Singiz buradadır. Razqom götürürük. Hər vaxtınız xeyir. Buyurun, cənab. Təşəkkür eləyirəm. Tom Jerry'deki kara it gibi gezir bu. Hürmetli sərnişinlər, rahat eyleşin, kemerlerinizi bağlayın. Təyyarəmiz artık uçuşa hazırlaşır. Buyurun. Hürmetli sərnişinlər, sizi təyyarəmizin təhlükəsizlik qaydaları ilə tanış etmək istəyirəm. Hava gəmisində qəza baş verərsə, maskalardan istifadə etməyiniz xahiş olunur. Qəza anında 3 çıxış yolumuz var. Öndən, arxadan və bol dua. Ay Allah, sağ qurban olum. Duanı xoşlayıram, ey. Tək salamatçılıq olsun, o qədər pul qoyub baramaçılıq açmışam. Məni pərt eləm, ay Allah. Ah, Xali. Ha, nədən, ha? Nə haşana, elə qorxsan sən. Ha, qorxursan da sözdür. Ha. Mən təyyarəyə minəndə mənə bir dənə sancı gəlir.
Heç əkiz doğan qoyun eləntisi sancılanmır. Yox. Ha, bu dəqiqə doğranıram. Ha, Xaliq. Nə də Xaliq, Xaliq. Baş beynim getdi axı, minəndən Xaliq. Hə, düz edirsən. Sən mənlə belə danışmalısan da. Mənim ağlım yoxdur axı. Bunu aparıb gəzdirirəm Rusiyanın düzündə. Bax, yaman da gəzdim axı. Hə, nə olub? Apardın, düşürtdün məni Kremlin ortasında. Özün də getdin bazara ki, narım gəlib, gedirəm paylamağa. Ah, camaatsın da sərəhliysən ha sən yenə. Düşürtmüşəm, get gəz də. Əlindən alıram sənin, bu. Gəzə bildinmi ki? Getdim elə birinci girdim mavzaliyə. Lelini görüb, o qədə oxşayıb ağlamışam. O qədə oxşayıb ağlamışam, hələ də başım ağrıyır. Ah, sərəhliysən ha sən. Sən niyə xalqın kişini oxşayıb ağlayırsan? Bilmirsənmi, Leylin rəhmətli qağama nətər oxşuyurdu. Onu doyunca ağlayamamışdım. Dedim, heç olmasa indi ağlayayım. O da imkan verməd ona. Dırhadır, dırhadır, dur gəl aeroporta. Qağam bir tərəfdən, Leylin bir tərəfdən, sən də bir tərəfdən. Çıxdız axırıma. Yüçün izviniyəyiz. Как вас зовут? Minə zavud Dilşad. Как? Язык веселый. Веселый язык. Да. А мне зовут Кристина. Очень приятно. Ой, сану буманиди. Спасибо. Я очень, очень притально. Очень притально. Кристина. Да. А вы где летаешь? А, куда я лечу? Да. Я лечу в Баку. О, я тоже в Баку живу. А, да? Да, конечно. О, а в какой части Баку вы живете? Это? В какой части Баку вы живете? Теперь Бакин арасында калырсам, Я? Да. Я живу там, Карачхур. Где? Черный яма. Я живу здесь. Черная яма. Да. О, круто. Я кругом раз бери. Я не поняла. Нет, да, круг. Это был, орда шир бар. Тигр. Girişdə tiyur, da şir. Elə bir iki şirə çatmamış, kurqdan da aşağı. Da, çor niyə amma da. Слушай, веселый язык, ты очень хороший, ты мне нравишься. Ты сən. Ты сладкий, ой, сладкий. Ой, Нурзан Уманиди, ты очень песок. Я песок? Да. Какой ты смешной, веселый язык. Кристина. Джан. Тек сən? Как? Вы одноразовые? А? Да, я одна. Одноразовая? Автоматан. А, балада стаканлар бар, ондан да. А? Да, я одна. Веселый язык, ты очень хороший, слушай. А мы дирайсан, ширинсан. А, кардаш, бойнын айлдыйсан, ағзымын құрағын силсан, занды жойна бақ. Ağzımın qırabatı var. Sulanıb. Mənə bax görüm. Bax, o da sənin bir tayındır. Görürsən, qız görən kimi nətər ağzının suyunu axıdır. Hə? Bu sarıbaşlara görə bizim gözümüzün kökü saralıb. Sən zəmiyyəsin. Bax, belə ağzını əyə-əyə danışsan deyin, gedirik Moskviyə 20 illən giyirik də. Ona bak, ifritə yox şiri, ifritə. Oy, olma deyim, mənim qardaşım. Bu qız, yəni, aeroportdan girişdən biz bir yerdə yiyik, yəni... Ya, yanındakinə dindən ağzına yiyə dursun, ha, qardaşım? Hə, niyə xoşuma gəlmir, ifritədir də. Arvada dindən xay... Abri, dənə ki, arvat mənim deyil. Mən başqa söz deyim. Arvat mənim deyil. Bəli, bəli. Sədə özünüz bilərsiniz. Ne sözün var canım? Yo yo sağ ol. Что? Что? Что ты говоришь? Не что? Что не ди? Ифрите сен де? Ифрите? Ифрите? Что такое ифрита? А, не надо, клянусь, он просто, не знаю, он говорит афродита.
Afrodite, da. Burası da onun ləhcəyle qabardı, mat gibi çağır. Bizdə ləhcə fərdi var. Понятно. Женщина, тогда вы тоже ifrite. А ваша мама большая ifrite. Ne dedi bu? Mamanı tanıydı ya. Heç kes yerinden tərpənməsin. Hamımız kəmərlərimizi bağlayın. Möhkəm olun, təyyarəmiz hava boşluğa daxil olur. Amma qorxmayın. Hamımız qırılacaq. Leşlərimiz göydən yerə pasatka eləyə bilməyəcək. Hamımız göydə qırılacaq. Qartalar leşlərimizi parça-parça tikətkə eləyəcək. Birimiz salamat çəkdən Sımkoda. Öləcəyik, qırılacaq. Allah, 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 Allah. Что случилось? Bu panika düşməsə, işin panika düşmür. Не бойся, красавица, не бойся. Я с тобой. Ne diyor, diyor hara girerdi? Diyor hara girerdi? E biriniz deyin de hara girerdi? Ha biz de bilmeyiz de giren de bileceğiz. Diyan da bu. Mama! Mama! Господи, помогите, господи! Господи! Боже мой! Боже мой! Мама! Что ты делаешь? Мама, господи! Господи, мама! Ай! Мама! Ай! Мама! Я вас, мама! Ай, что ты делаешь, веселый язык? Слезь с меня! Ай, Аллах! Ай, Аллах, сага, курбан олум! Так саламат башия тушай, ки дана коин кесерам! А, Халик! А, не дана! Коин арты! Ay Allah, dört tane koyun keserem, dört tane. Ah Halik, onu altı ile, altı. Altısın keserem, iyi altısın keserem. Halik, onu on iki ile. Ay Allah, Bakı'ya düşey, on iki tane koyun keserem. Ay keser, keser, lazım olan 22'sin keser. Ay sen benim yerime hara koyunlar artırsın he? Koyunum var benim. Git heyetinden kes daha. Ah Halik, canım için bizim kafada koyun olmuna. Bizimki hinduşkadır. Hadi hinduşka kes. Koyun koymak ne bende? Ay kişi! Deyesen bu titreme çok çekecek. Ha. Hiç gözüm su içmir. Gel halallaşaq. Halallaşaq ama çok derine gitmeye. Yok. Derinliği bir işim yoktu. Yadındadır. Ha. Hemşe deyirsen bacı nereye gitmeyip kalıp yurtta. Öyle kalıp, öyle kalıp. Ha. Qəbirsanlığa girirsen. Ha. Sağdan 17. qəbir. Ha. Qəbrin ayaq tərəfində yaşıl qıfıl. Mənlikdir. Ha, deyirəm də, cicim mənə deyir ki, bu qız evdə qalası qızdır, də canım çox. Bu qızı istəyənlər gəlir, gəlir, gəlir. Bizim doqqazın ağzından razı bura dedi, qayıdırlar. Hə, hörmətli sərnişinlər, narahat olmayın. Nəhayət ki, təyyarəmiz hava boşluğundan çıxdı. Sizə xoş uçuşlar. Bacı, sən orada nə yiyirsən? Mən evdən küftə bozbaş gətirmişəm. Səni zəll olasın. Ay qəzət oxuyan qardaş. Siz mənə çağırın. Nazan səsinə oxşayır bu. Buyurun. Bayaqdan sizə fikir verirəm. Aha. Biz öldük ölümdən qayıtdıq. Heç tükün də tərpənmədiyə. Sən nə gülsən, sual verir. Bilirsiniz bu məqsərə gülüşüdür. Bilirsiniz mi dəyərli qadın? Mən o qədər uçuşlarda olmuşam ki, mənim üçün bunlar adi bir haldır. Siz hava boşluğundan təyyarənin qəzaya uğramasını görmüşsünüz deyə kimi? Yox, mən də görməmişəm, heç kim görməyib. Ona görə bunlar adi hallardır. Belə hallarda sadəcə olaraq biraz təmkinli olmaq lazımdır. Mütaliələr etmək lazımdır. Mən sizə durub məsləhət verəsi deyiləm ki, mayın olmayın. Кристина. Да. Когда самолет сидит на местах, ты мой гость. Ой, спасибо за приглашение, но у меня очень важные дела в Баку. Я не, это дела в Милане говорю, грага хашилем, да, Кристина. Сора сана афаразам, хиндушка ебая. Хиндушка. Что? Что я не понимаю? Хиндушка. Какылда да? Индишка это о. Хей-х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 ей
да, я поняла тебя, веселый язык. Индюк, да. Ай, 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 чефте сюзи. Дирам, мэлэм, гёрэзэйлі гюнім габағдады. Мен әлі Бакида бі дэнда тэйарія мініп, арвадынан Дубая гезмэлэм, ені ілі қаршыламада. Гөрсен, замаат арвадын ені ілді Дубая апарыр. Сен на вардын? На вардым? О цюр ағ өрпэя бүрмүш урсеттен мен апарырсан уцара. Sen ehlisin ha sen. Uzar da Avrupa'ya bürünüp de. Posa kardır, şorandı. Az, sen niye hele de kesene uzar da pis yenil karşıladı. Hamı yırıştı başıma da. Cemaat ürsette ağ karın içinde keçirtti. Ben de uzar da lıkkada galoşta. Bazıların da töküldü geldi bayram akşamı. Yediler içtiler. Kravatımı da verdim onlara özüm yattım grup oldu. Səhərə qədər bacılarımın xorultusu bir tərəfdən, polun arasından gələn vıyıltı bir tərəfdən, o basa-basa sən də bir tərəfdən. Çıxdınız axırma. Sən əhlisən ha sən, zamatısın yenə. Ha, Xalik. Anad, anad. Yaxşısan. Hörmətli sərnişinlər, dumanlı hava şəraiti ilə əlaqədar olaraq təyyarəmiz Bakı şəhərinə yox, Xocalı hava limanına eniş edəcəkdir. Sizə xoş və rahat uçuş arzu edirik. Deyirəm, şükürlər olsun, bu günü görmək bizə qismət oldu. Bax, bu günləri bizə qismət eləyən qəhrəmanlarımıza, o qazilərimizə Allah can sağlığı versin. Şəhidlərimizə də Rəbbim rəhmət eləsin. Gör, nə gözəl səslənir. Xocalı havalimanı. Bax, buna deyərəm, vətənə qayıdış. Arva. Dur, qapısı açıldı, hava gəldi. Qarabağın havası da başqadır. Dur, getdi. Ha, Xali. Gəli. Gedəyik. Xocalı. Hıh. Qoyaq, qoyaq, qoyaq. Ağzını aç görüm. Hay? Tam aç görüm ağzını. Hı? Ne aktarsın ha? Bunu oyuncağı harda diye. Ve sen onun oyuncağı benim ağzımda ne aktarırsın? Eren belki basa basa çeşti de lan ne bileyim. Bir yere dur görüm. Yapacağım onu. Tamam. Azalan tut. Karatacağım ben. Ben uşağa ne diyeceğim ha? Ben görüm. Sür sen. İç dibinde sakla. Ну вот и все, веселый язык. Все, все, надо. Уйда Йольян Мишин. Рада была знакомству. Мэнда знакомства, ама... Кирахтирам бир чорах яр, да бит тануш олардык. Нет, у меня очень важные дела в Баку. Я должна найти своего отца. Отца? Да. А ты не русский? Мама русская, а папа азербайджанец. Да. Битара бизим ярин. Да, я уже... 20 лет ищу его. Это папа? Да, это мой папа. Ага, ты... Это твой папа? Да. Как его зовут? Печальный язык. Дилиган? Да. А это тоже мой папа? О, братик! Сыс! Штерлером. Братик, как я долго вас искала, слушай. Санын, мам, бахтима, бак, 10 ильдан сора улькая гайда, сан онда бацыву тапасан бир таярада. Да, пошли, я хочу увидеть отца. Отца, шей, чалмаса бит нормал бишей гейнайдим, да, бацы? Давай, пошли. Бунан ман не зачказам шара. Düşmüşsünüz mü elim? Tamam, siz gedin, ben sonra gələrəm. Yox, sizdən sonra. Çox vacibdir. Təbii ki, vacibdir. Sizdən sonra, məlim. Mən sizi gözləyirəm, təyərdə sizdən başqa kimsə qalmayıb. Tamam, danışmışsınız, danışdınız, daha da həyəcanlanıram. Oh. Cənab, sumkanız qaldı. Ah, çox sağ ol. Buyurun.
Teşekkürler, teşekkürler. Konserimizin baş sponsoru Premium Park, Nefsiye Yaşayış Kompleksi'ne bir alkışlar gelsin dostlar. Bizim kompleksin özelliği neden ibaret dostlar? Onu da qeyd edeyim. Metroya çok yakındır. Nefsiye metrosunun düz yanındadır. Düz yakınlığındadır. Ve öyle bir yerde yerleşir ki, bütün infrastruktur yanındadır. Magazinler var, restoranlar var. Yani mütləq Premium Park Nefsiyar Yaşayış Kompleksindən mənzil əldə edin. Və məlumat da verim sizə ki, kompleksin özelliklerini sadalamaqla bitmir. Maksimal tavan hündürlüğüne sahip ideal planlı mənzil və loft həlləri, Avropa istehsalı liftlər, mərkəzləşdirilmiş elektrik, mavi qaz və su təminatı, qabaqcıl yanğından qorunma sistemləri, 24 saat mühafizə xidməti, 2000-dən çox avtomobil tutumlu yeraltı parking, layihəyə daxil böyük yaşıl park, uşaq və idman meydançaları və nəhayət ultra müasir penthouse-lar. Bəli, penthouse-lar Premium Park Nefsiyarda bir aləmdir. Əlaqə ulduz 0030 və ya saytımıza daxil olun premiumpark.az deyili. Dostlar, alqışlar. Sponsorumuz Coca-Cola'dır dostlar. Bu yeni ildə və dünya Azərbaycanın həmrəylik günündə yenə də Coca-Cola ilə birlikdəyik. Bu il möcüzələr gerçək, xoşbəxtlər sonsuz olsun. Coca-Cola xalqımızın yeni il bayramını və dünya Azərbaycanlarının həmrəylik gününü təbrik edir. Yeni ilin möcüzələrini bölüşmək əsl şaxta baba olmaq deməkdir. Dünyanın ən çox şaxta babaya ehtiyacı var deyirik dostlar. Və xüsusi sponsorumuz Predo Baby-yə də bir alqış istəyirəm dostlar. Xüsusi sponsorumuz bir dünya markası olan Xoşbəxt anaların seçimi Predo'dur. Niyə anaların seçimidir? İncədir və uşağın hərəkətinə mane olmur. Daha yüksək hopduruzu hiss edilən malik daxili təbəqə mayeni daha yaxşı hopdurur. Krem səhti körpənin dərisini tərdən qoruyur və səhvkilərin yaranması ehtimalını azaldır. Elastik kənarları 100% sızmanın qarşısını alır. Rezinlərin halqa əsrək tərəfindəki üst səhti parçadan hazırlanmışdır və onu 3 addımda açmaq çox rahatdır. Predo uşaq bezənin keyfiyyəti sizi xoşbəxt edəcək, gündəlik həyatınız daha sakit və xoşbəxt olacaq. Bir sponsorumuza var, təşəkkürümüzü bildirək, sonra dostlar davam edəcəyik. Sponsorumuz Nescafe-yə bir alqışlar gəlsin. Nescafe 1938-dən bəri qəhvələri özünə məxsus üsulla hazırlayaraq insanlara ən yaxşı dadı təklif edir. Bununla hər kəsin ən sevimli qəhvəsi nəsildən nəsə keçərək daha da mükəmməlləşir. Keyfiyyətli qəhvə həvəskarları üçün xüsusi hazırlanmış Nescafe ilə gününüz daha əyləncəli və enerji olacaq. Nescafe dadın gücünü kəşf edin. 3 komponentin mükəmməl qarışığı, qəhvə, süd və şəkər. Yeni ilə bir fincan isti Nescafe və yüksək əhvalla başlamağın başqa bir ləzzəti var. Nescafe olaraq bütün və bütöv Azərbaycanı, eləcə də dünya Azərbaycanlarını həmrəylik bayramı münasibətilə təbrik edir və sizə də təşəkkürümüzü bildiririk, dostlar. Və növbəti səhnəci elan etmək istəyirəm, amma öncədən onu qeyd edim ki, bayaq sadaladığımız təbii ki, bizim belə deyətə, dostlarımız var ki, qəlb dostları, bayaq ustad şeirimdə dedim. Qəlb dostlarımızdan biri də bizim sevimlimiz. Artıq naftalana gedəndə mütləq baş çəkəcəyimiz bir ocağımız var. Gold naftalana ateliyə bir alqış istəyirəm sizdən dostlar. Elmir müəllim, sizə sonsuz təşəkkürümüzü bildiririk. Var olun, yaxşı ki, varsınız. Dostlar, bizim ilk konsertimizdə kim olub? Paytax salatında. Siz olmuşsunuz, siz olmuşsunuz, bəli. Qalan heç kim gəlməyib, əla, çox gözəl. Elə, bax, belə sevdirik. Bizim paytaxt saatı konsertimizdə bizim son səhnəmiz var ki, çox səs-küyə səda, belə deyək, səbəb oldu. Toya gələn qohumlar var idi, toya gələn. Toya gələn qohumlar var idi, amma evimiz balaca idi, hamı bir yerdə yatmışdı. Xatırladınız da, yerdə yatmışdı amma. Bu dəfə həmin qohumlar yenə gəlib, amma üzümüzdən yaraq, toya yox, yasa gəliblər. Alqışlarınızla biz başlayaq. Qohumlarımın səsin. Cüt-cüt gəliblər, hərəsi də bir heyvan səsi çıxardır. Ev deyir, elə bil Nuhun gəmisidir.
Yaxşı. Yasa gəliblər də səndə. Tez elə danışdın. Mənim qohumlarım haqqında nə elə deyirsən, ha? Neskafeni də hörtətdin, eləmi? Yox, ey yox. Yatamıram. Yuxu getmir ha gözümə, yuxu getmir ha gözümə. Yanıf tökülürəm. Tapdıq. Atapdıq. Tapdıq. Atapdıq. Tapdıq. Tapdıq, tapdıq. Azaza! Nə dəs palas çırpırsan, nə də? Tapdıq. O kişi öləndə, o mətişlə nə hoqqa verirdiz elə? Nə hoqqa? O Mətiş niyə gəlib səni qucaqlayırdı, tapdıq? Az indi dədəsi ölüb, tələ, nağaraq indi, yazıq qız. Dədəsi ölüb, gedib dədəsini qucaqlasın da, o qədər cəmatın içində niyə imin nəvoyu gətirib başını sənin çiyninə qoyurdu, tapdıq? Az mən dedim ki, başını qoy mənsinə mə. Qoyub, qoyub, tələ. İbin kişisi işdi, yıxıb gəl. Yaxşı görək, ətimi tökmə sən canın. Ona kişi deyəndə ağzıvı yaxala. Gədə-güdə gəlib kişi olub. Gədə-güdənin evində sərilmişsiniz. Gördün? Özə yadına saxla. Qaydanda sabah bir şəmə söz deyəcəm. Bu qohumlarımı bildik. Gəliblər indi qayda bilməyib yatırlar burada. Bu meydinə gətirib uzatmışsan evin ortasına. Qəbir sandıqdır bura. Meydinə vaxt uzatdılar abi. Hatı da neyniyə tayındı səhər-səhər çıxanda şey deyəmirdilər. Gəlib gecə çatdılar da, uspet eləyəmədilər. Niyə ki? Niyə gecə çatırlar? Səhər tezdən ölməyib bu. Hə. 3 saatdə oradan bura yoldur. Gətirmişdiniz bastırardınız da. Ha, danışırıq. Bu cəmaat yatıb məni də danışdırma da. Hadi bu kişi öləndə səhər maşın tapıblar. Qonşuda bir dənə kişi var, o elə bil ki, marketlərə broiler tuyuğu verir. Onun maşınına qoyurlar ki, buzluqdur da, buzluqda gətsinlər. Prosto o da Bakıya gələ-gələ marketlərə tuyuq verib, belə-belə. Gəlirmişlər. Hacı Qabulda yaddanına düşür ki, Kürdəmirdə bunu marketə veriblər. Qarışdırıblar, təzdən Hacı Qabuldan qayıdıblar, marketdən bunu vurublar tərəziyə. Yüklüblər maşına, oradan çıxıb gəliblər, gec olub da. Ya belə çətin məsələ idi maşını tapmaq. Ha, tapamıyorlardan maşını, qara kimə deyək, nəyə deyək? Bir kəlmə deyərdiniz mənə. Zəng vurardım Elbrusu, Elbrus bir dənə Viyanalarından göndərərdi. Elbrus kimdir, az? Elbrus kimdir, az? Adı Elbrusdan, ha? Yevlaqda qarajı var, 60-a yaxın Viyanası var. Xətrimi də çox istəyir. Öz də çox belə canlara dəyən oğlandı, ha? Bir kəlmə deyəcəkdim, göndərəcəkdi maşını. Az Elbrus kimdir? Nətdə, nə bozarırsan, qohumlarımı görüb nə çıxmısan özündən, ha? Ha, əsas məsələ Elbrus oldu. Nə olar, eb yox. Qoy, yaz qutarsın. Birinci evdə gedən söhbət Elbrus olacaq. Hə, eləyərik söhbət. Nə olar? Yat görüm. Yatırıq onsuz da, narahat olma. Lamoş. Lamoş. Ay, sən nə vaxtdan bıx saxırıksan, qaz? Az, sən. Qal oğlum. Ay, yatamıram ya. Lamoş. Ay, Lamoş. Can evim eşiyim. Can. Yatamıram, Lamoş. Evim eşiyim, sənə qurban olsun. Nətər yatasan, ey. Bu boyda ata itirmişsən. Az, atanı hələ tam itirməmişəm də, indi hələ yanımdadır. Amma başqa şey deyirəm, Lamoş. Darıxıram sən olmayanda İrəm gəl də bəri. Yaxşı da, ev yəsindən ayıbdır. Dədəni qucaqla, xısın-xısın ağla. Az mənim gözümdə su qalmıyor, bir səhərdən elə ağrıyam. Ağrıyam, ağrıyam. Sən canım, nə olardın?
Dur gel ben. Evin eşiyimse kurban olsun. Evyesinden ayıptı da. Az ne diyeceksin evye? Evyesi diyecek bunun dağ boyda dedesi ölüp bunun hareketlerine bak. Sen canın kıtar dağ boyda dede. Ölüp de indi de ruhu şad olsun dede. Sen canın ne hissedin ne gördün beni bağışta. Sen canın dur dağı keç bari. Dur dağı ay. Keç bari gelirim. Ay, sen beni zibile sallatsan iyi. Dağın dalından yaman ses gelir. Al oğlu, arvadın yanında da. Ben bilirsen ki ağına boza bakmıram ha. İmkan dahilinde yatışağa dağlar oğlu. O dağa ben dinamit koyup patlatmıyım. Bacı sen de yat. Senin de canın da az yoktu. Beni avara koydular Ehmet. Sen adamın sayın mendine. Üstünü açım sen bacı. Adamın sendine ben bilim de. Herisi bir tarafta yatıp canım için. Ay ay. Ay. Dedem öldü, dedem öldü. Dedem öldü. Ha ne kışkırsan dedem indi ölüb. Can başa dönüm, can bağışla. Bağışla. Hamın pambığı çıxdı, deyən görə. Tak yerinə, tak yerinə. Ha, qulağındır, qulağındır. Ha. Ay dedem, ay dedem. Yat başa dönüm, yat, yat, səhər ağlayarsın. Mənə avara qoydular. Mənə avara qoydular. Xaloğlu. Ay xaloğlu. Nə qarsan xaloğlu? Gimnastikanın açılışına baxıram. Canım üçün sənin başın qaçıb. Sən dayın ölüb, sən oturub gimnastikanın açılışına baxırsan. Görmüşdük ki, yas evində, yas düşmüş evdə. Televizyon söndürlər, üstü ağ öpərlər. Oturup gimnastikaya baxıram. Ben gimnastikaya baxan var. Görürsen yatmışım. Yirgit'e yastı sər, yirgit'e koyu yastı. Bəsi onu deyelim de yasa göre. Sen ben adamın sayın demedin. Ben giriniz kalmışam orada. Sen ne kadar adam var? Ben denen o danağın kesin, ben indiden o danağın bastırma eləməliyim. Ben danağın bastırma eləyim. Ako bu ortalıkta için bastıraq. Ora dananı bastırma eləyərik de. Danadır, koyundur, ne deyim? Ha, elə dur. De, halo. Kapıya gelen birinci ətə baxır. O ətə uyğun da sənə başsağlıq verəcəklər. Babamın arbadın da yasında hellədin bu rəhmətin yasında. Arbadın yasında. Ət az oldu. Mən cəmaata 15 tane saat pişir vermişəm mi? Pomidor yumurta. İndi çatmaz şey eləməz, zad eləməz. Tantuni verərik. Ha, onu mən pişirmeyeceğim. Mənim işim çoxdur orada. Ya, taparıq da maskeretçilərdən sifariş verir. Dırır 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 qutararıq. Mən avara bu, gör nə deyirəm. Bacım mənə kömək eləməz. Nəyə? Dolma pişirəm orada. Ay, bu saat dolma pişəndir. Yürü çıxır burada. Ha, tək qalmışam da nə var? Üstü örtdə sonra desən ki belim ağrır. Sağ ol. Oy oy. Ha kardeş. Ha sen ne işsin? Ha ne varım ya? Ha bu ayağın altı rezini dönür dedem ya. Ha bildim de dedem apar baktığında bastır da. Boy. Yat başa dön yat. Allah sana rahmet eylesin. Yat. Beni avara koydu da. Adamın sayında ben bilim senin ne kadar adamın vardı. Tebrik eliyorum. Aşbaz da geldi. Beni burada pijamada gördü. Hadi geldin de gel, deyir görün sabah ne pişirim, ne kadar adam gelecek de. O kabaklar idi, gelir de baş sağlığına. İndi konkret abide gelir cemaat. Sen cemaatın vaxtında dağılışıp geçseydi, abid de vermezdin. Hadi bunu bastırmayalım, gece geldir artık da. Nara, gece bastırak. Hamın telefonunda fanar var. Biri dayanardız dairevi, her telefonu yandırardı, bastırardız. Beton veririk. Bak senin dırdırına göre bunun arvadın gece bastırdık. Geceyle zajgal kan ışığıyla bastırdık. Seher geldi arvadı tapamadı. Üç tane tezesi var idi. Biz bu dakikada bayramlarda giden de üç tane kabri ağlayıp gelirik. Bir kelime diyerdiniz mene. Diyerdim fermana iki tane projektör göndererdim. Ferman kimdi o? El burusu yola verdim, ferman kimdi?
Fərman dana Abşeron Ticaret Mərkəzində işləyir. Elektrik malları dükkanı var. Öz də xətrimi o qədər çox istəyir. Canlara dəyən oğlandır. Sağ olsun. Bircə kəlmə deyəcəydim Fərman. İki dənə projektor qəbir sandığa baş üstə deyib göndərəcəydi. Bax, Fərman kimdir mən? Camatın yanında mənə danışdım, o Fərman kimdir? Nə daha? Fərman kimdir? Nədir? Nədir? Qohumlarımı görüb çıxmışsan özündən, şirə pələngə dönmüşsən. Yat görümə. Ol elə bir qoy, yaz qutarsın. Bir Elbrus, iki Fərman yadımdadır. Pah, danışarıq, hə. Narahat olma. Hə, danışarıq, yat. Narahat olma. Yat. Aaa, yatamıram mən. Lamoş. Yuxumu qarışdırdım, xaloğlu. Üzürü say. O neydi, hə? Azərbaycan yatamıram ha. Heç evdə belə olmuram ya. Günlərlə divanda yatıram heç. Buraya aldım mən oğlum. Lamoş. Ay lamoş. Bu ya məni qırnayan. Kişi bir dəqiqə dayanma da. Lamoş. Sən can dur yar bırax. Qanım qaradı inansan. Bax. Dədəmin görü də hələ məlumdur, harada olacaq o andisimora. Bax, inan ürəyim partdir. Bax, bu dölmüş dədəmin ruhuna deyirəm, nə olar? Gəl, bax, sən gəlməsən. Sən gəlməsən. Dağı yara-yara Fərhad gələcək. Bax, əyibdə, o dayan yerində, qal yerində. Ev yəsindən ayıbdır. Yaxşı, bu ev yəsini qoyuram qırağa. Bax, sən öz dədəndən utanmırsan. Ortamızda uzanıb, ey. Az, o ev yəsinin bu qədər qanacaq olsaydı, bu meydi bizim aramızda qoymazdı, ha? Ay, nə bil ki, körpü çəkib. Mən nə qayrım, arvadımla bir dərdləşmək istəyirəm, nə qayrım. Dədəm də ki, bu dəqiqə o haqq dünyasında. Dədə, sən canım görsən də görməməzlikdən gəl. Ay, yaxşı. Gəlirəm mən. Ayıbdır, də o. Gəlirəm mənim. İstəyəm. Ceyrim. Hara gəlir, əli qarla. Evdə adam yoxdur. Biraz yolun ortasında qaldım. Xaloğlu, başımı itirmişəm, ay xaloğlu. Dədəm, ay dədəm, ay. Gün görməyən dədəm. Er elə, dala er. Ay dədəm, ay dədəm. Haradasan, ay dədəm. Gəl çıx, məni qoydun dəyə, ay dədəm. Ay dədəm, ay dədəm. İmkan daxilində yataq. Bacı, hə, gecə vaxtı sağa düşdü. Sən də az qımış. Yox, ya... Of, yatanmıram ha. Yatanmıram ha, nervi vurub başıma. Necə rahat yatıb, mətişi görüb ha. Rahatlayıb da, amma mən burada əsəbdən partlayıram. Tıftıq. Ay, tıftıq. Tıftıq dur, əsəbdən partlayıram. Tıftıq dur, bu dəqiqə beynim çöləcək. Dur, at, tıftıq. Qartız seçirsən, ha? Nə da? Da, bu tərəf bıçaq götürmüş, bıçaq formasına bildin ki, hə? Yaxından bax, gör, dəqiq, dəyib, yoxsa yox. Yıxıl, yatam. Yatamıram da, yatamıram. Tapdıq, neyiniyim, qısqanıram. Mətiş də mətiş ola. Afrikanın yekəsi. Kişinin qızı göyə üzülüb, göyə dədə oxşuyor. Gözümün qabağında tapdığa baxa-baxa qayıtdı ki, sənsiz necə günlər yarın, hasrətdən özürlər yarın.
sensizlə yad özümür qalbim demir sən mi ölər yarın səndən imdad ilər yarın həsrətdən üzülər yarın heç olmazsa kənardan bax gör bir nələr çəkir yarın sən sazar zərf mi bu? Meyhanədə sən o Zaman TV-də nə dəz qalsın fiyirsən, nə dəz? Neyim, əsəbimdən partlayıram da tapdıq. Mətişin o elədiyi hərəkət niyə idi? Bax, o qədər cəmatın içində niyə o halvanı gətirib imin navoy sənin ağzına qoydu, tapdıq? Deyək, ustad orzatsan, sən tapdıq. Gəldi, yaşda nədi? Zaman TV-dək, daha evin kişisi işləyib, yavr oldu təmiz. Yaxşı, kişiyə bax hələ sən. Dılığır. Bığlı dılğır. Dılğır adlayacaq ora bir dəqiqə. Məndə bir telefon var. Şeş, mətbəxə bir özün xaladinka qoy. Mən adamın sayındayım, mən işimi bilim də. Mən nə bilim, sənin nə qədər adamın var. Sən hər əsə bir tərəfdə yatır. Ay Allah! Ay dədə! Ay dədə, vay dədə! Can, başla dön, dayı bağış. Allah sələyəm. Palçı qarışdırsan. Abi, kim? Dədəmdir, sən bunu təmiz. Ay dədə. Can, pambığı çıxdı. Bunun pambığı sarbat oldu ta, oturma. Pambığın dəyişər. Allah sələyəm etəsin. Dəymə, dəymə. Sən də yat, o yatıb. Sən də yat. Mənə avara qoydular. Xal oğlu. Ha, xal oğlu. Xal oğlu. Bir dənə mənə bax, başa dur. Doğrudur. Gör, nətərdir. Aya, əti bura nə gətirirsən? Ha, indi kəsmişəm, ə təmizli quzətidir. Ha, bura nə qoyursan quzəti? Ha, bə hara qoyun, başa dönüm. Deyirəm bir, mənə bax, mənə bax. Mənə istəm, dolmayır mı, dolma. Ha, nə istən elə də, qoy yataqda, nə istən elə də? Yox, elə də orda, mən səni tanıyıram. Sən hər şükür o dolma çatmayacaq, istən. Deyəsən ki, heyvan balaca idi, araq idi. Bax, bunu çəksinə, boş ver. Yaxşıdır. Yaxşıdır. Hə, yaxşıdır. Yaxşı. Gör, nə deyirəm. Sən canım, baş edəm mənə köməkləsin də, dolma bir şey. Gülü. Mən yapaq açım, o da dolmanın bir üstündə boş ver. Deyirəm də, yax, deyirəm. Ay, Gülü. Gülü. Ay, Gülü. Nədir? Gecən xeyrə, xalım. Xeyrə qarşı. Yox, sənlə işim yox. Allah sizlə. Məni avara qoydu. Adamın sayını deyəndə. Mən nə bilim kim gəlir kətdən. Bu nə ev eşi yoxdur? Bu niyə gedib evində yatmayıb ki? Adı, nə ehsan hazırlayır da sabaha. Sən canım, hansı əsrdə qalmışsan? İndi evdə ehsan verən var. Buy. Cəmat gedir, xeyr şərivi danışır, əl ayağı təmiz gedir, ehsanın verir, çıxır, gəlir. Ha, biz tapamədik də, nə niyək? Bu, tapa bilmədin, bircə kəlmə mənə deyərdin. Sən vurardım. Hə? Məzahirə. Məzahirə. Məzahirə bircə kəlmə deyərdim, xeyrə şərə yarayan oğlandı. Xətrimi də çox istəyir. Təhminiyə dönmüsən, insan. Məzahir kimdə olsun? Məzahir dana şəhərdə 3 dənə toşqada xeyrşər obyekti var. Nə xeyrşəri? Biri mikrorayondadır, bu ayrılıq nədən oldu? Aha. Biri Vasmoyun bazarının yanında, yolun düşsə bu dünyaya bir də gəl. Bir də Targovda. Кайфуем, сегодня мы с тобой кайфуем. Мәрәсім евін ады? Әлә біл ки, әвәлләр ора дискотека олып, сонра көріп дискотека кім іштәдә білмейір, көтіріп еліп хейр шәрәві. Дай хамы да ораны о адынан таныйыр, дейі адын дәйішмейіп, дейілі қалып. Ona görə deyərdim məzahirə, gedərdik deyə, dayıb orada kayfiyyum Sigonyada bastırar, ehsanım verərdik. Nə olur, ev yox. Ta bu keçdi, dədəm bir gün sabah gedəndə kayfuyum eləyəcək. Məzahirədi fərmanda el burusdu, söhbətlər var burada. Söhbətlər var. Oha, Ha, xala oğlum, ya. Oha.
Ha. Ay, dananı hara getirsin? Ah, hala o kadar bir bu danaya bak da başıma dönüm. Allah'ım. Ay, deyelim görüm. Koy görüm. Koy, koy bağlayayım. Bağlayayım, hayvan kaçmasın. Gel lan, gel lan hala oğlum. Ay, dana pardı ha! Ay, pardı ha! Ay, pardı! Oha! Oha! Ha, pardon ay dana sana. Vuy. Vuy başıya bağlayayım. Ay dana sana. Ha halal o, gel bu danıya bak. Afar beni de bağla. Derim ki. Gel. Ay şu başta memnun cerimi. Ha, dede dirildi. Dede! Ay! Ay, dede! Ağlamış yakışıdı gelmemsen bu tarafa. Ay, dede sen güdürmüşsen bizi sağ sar. Ay, dede! Ay, yok. Ay, dedem sağıymış, ay, dedem sağıymış, ay, dede! Ay, yok, valla ben gittim. O yiyeceğimi gördüm, geldim. Ha, ha. Gitti var, geldi yok diye. Gittim geldim. Yok ha. Aa! Ne vardı sen? Ne vardı? Aa, ona bir tane şans hediye verilmişti ki belki yine bir 5-10 yıl yaşayar. Niye öldürdün ortasından? Ha kefim ne demiş ha? Taneye 1500 mapur vermiş. Şimdi de heyvan kesip koyun 250 mahtan. Morlan pul verilip. Mezarı kazanın pul verilip. Bir avtobusda kovma haber geldi. Haberim var Raskot hardadı. 10.000'i kesip ey Raskot. Abala. Bu. Size grup olun bir karar verin. Ben kaldım bakın yollarda. Bilmedim geldim yoksa geldim. Merhaba. 10.000'i kesip Raskot. Vay 10.000'i kesip. Dede. Vay sen bala. Hakkımı helal ele dede. Merhaba. Bu dede benimdi. Bu tezden dirileceği bunu bastırmak lazımdı. Getti. Ay tatlık gel. Bunu gel, bastırmak lazımdı. Lamoş. Tut dananı. Neyse gel. Merhaba bunu bastırmak lazım. Tüh. Geri gaz durun. Eve gelmeyin. Aşağıda durun balkondan vızıldatacağım. Her görecek senin kohumlarından çıkar da. Gettiler mi? Gettiler. Ha, hiç olmasa biraz gözümüzün açsın Allah. Sehrecen gözümü kırpmamış. Bes Elburuz, Ferman, Mezahir. Sen görürüm az bir de, söhbetler var iyi. Söhbetler var. Deyirəm, hakikaten sen kohumlarımı görəndə baş bitirirsən ha. Aha. Ben kardeş deyirəm. Kardeşsin. Axırın zifa parıb özün hara düzeltdin mən işə? Hara? Reklama getdiyinə. Hı. Bütün bunlardan şirkətlər də gəlib reklamlarını bizə verirlər. Ona görə də xətrimi çox istəyirlər. Sən nə fikirləşdin? Heç nə, yaxşı qutardıq. Heç onda yatışaq. Sən məni qıskanmışdın. Hə, biraz da. Yaxşı, qıskanırsan hələ də məni. Ay, yəni, doyacaq. Ay, yəni. Az meyif var, yaxşı. Ay, bu səbər. Bura gəl. Asan sonra. Ay, sən bura gəl. Asan sonra. Ay, sən bura gəl. Yavaş, yavaş. Yavaş, yavaş. Day, bağışla. Müşrik parmakların kırılsın. Ne istedin bura? Dostlar, geldik bu defa bu konsertimizin sonluğuna. Kartopu konserti başa çattı. Ve isterdim bizim değerli aktörlerimizi buraya davet edeyim. Buyursun ilk. Gel, gel. Gelsin, kim var orada? Gelsin buraya. Müşrik Şahverdiyev, gel. Gel, yoktu. Hayfın çıkacağım, gel. Geçsin. Biraz aşağı gelsin. Mən dedim, indi Cavidən təqdimatı tərsinə eləyəcək. Cəhəşin tərsinə gedir. Bağışla, öpürüm. Başından bir dən qoyun. Bağışla Cavidən. Buyursun, Zarina Qurbanova, dəyərli aktrisamız. Mələk Kazımova.
İki Miskerli, Mensur Şerif, Güzel Aşrafova, Hesmet Esmetov ve Enver Abbasov Hayale Gülüyeva. Ay seni de, ay seni de, ay seni bir dakika. Var olun dostlar, üç gün Heydərəliyev Sarayı'nın tamamını dolduran sevimli tamaşaçılarımız. Sağ olun, var olun, sizə layiq olmağa çalışacağıq. Yaxşı ki varsın. Sağ olun, qalın, gələk konsertə gedər. Bravo!